Dəyərli dostlar, mən bəzi məsələləri mübarək Ramazan ayı ilə bağlı, xüsusən də ictimaiyyətə təsir edən məqamları sizlə bölüşmək istəyirəm. Bilirsiniz, Ramazan ayının söhbətləri çox genişdir və elanda da qeyd edəcəyim birazdan ki, bizim də bu haqda bir hər il olduğu kimi bir mənəvi planımız var, mənəvi bir cədvəlimiz var. Əziz dostlar, bunu birinci demək istəyirəm ki, ayın birinci gündən, ayın 11-dən etibarən inşallah biz oruc olacağıq və Qədir gecələrinə qədər Allah qismət eləsin, günorta namazlarından sonra günahkar bəndə, balaca qardaşımız inşallah burada bir söhbətlər eləyəcək, Ramazan söhbətləri olacaq. İçində şəri məsələlərin izahı, etiqadi məsələlər, mübarək Ramazan ayının orucunun hikmət və mənaları və bir sıra ayrı-ayrı məsələlərə vaxtımız qədər, günümüz, saatımız qədər toxunmağa çalışacağıq. Adətimiz belə olmuşdu. Biz söhbət eləyirdik, söhbətdən sonra burada iştirak eləyən dəyərli insanlar sual-cavab da eləyirdik. Çox maraqlı, çox bərəkətli vaxt keçirirdik. Xəbəriniz olsun, məlumatınız olsun, imkan olduqca, vaxtınız olduqca işdən və gücdən buyurub gəlib siz də faydalana bilərsiniz. Mən də sizin hesabınıza faydalanıram, mən də sizin varlığınızın gücündən oxuyuram, təkrarlayıram bildiklərimi, bilmədiklərimi yenidən öyrənirəm və gəlib bu məsciddə sizlə bölüşürəm. Allah hamımızdan qəbul eləsin inşallah. Bəzi məsələləri istəyirəm mən nəzərinizə çatdırım. Ramazan ayında ölüm haqqdır, dəyərli dostlar. Bilirsiniz, hamımız bir gün öləcəyik. İnna lillah və inna iləyhi raciun. Dünyasını dəyişən insanlar üçün çox müşahidə eləmişik. Biz Ramazan ayında günorta məclislərin verilməsi kimi böyük bir xətanı biz illərdir müşahidə edirik. Mən qınamıram, böyük Azərbaycan 10 milyona yaxın millətimiz var. Hamısı dini əhkamı dərin bilmir. Bəzən insanların və kəndlərin, illərin, obaların o psixoloji təzyiqi və hücumu dini hökmü qüvvədən salır belə. Bunlar da olur. Onun üçün sizə və sizin simanızda bütün bizi izləyən insanlara bildirmək istəyirəm ki, dini nöqtəyi nəzərindən, yəni ayə və hədislər nöqtəyi nəzərindən dünyasını dəyişən bir insana mübarək Ramazan ayında süfrə açıb ehsan vermək, yemək vermək nəinki onun ruhuna xidmət eləmək deyil, bəlkə də onu əziyyətə salmaqdır. Çünki mübarək ayda şam azanına qədər, sübh azanından şam azanına qədər qətiyyən yemək, içmək olmaz və qətiyyən bir dünyadan köçən insana ehsan vermək olmaz. Daha yaxşı olar ki, həmin insanı xərclədiyi o məvacibi elə iftara salsın. Onda həm oruç tutanlar faydalanar, həm sahibi məclisi verən özü savaba batar, həm dünyasını dəyişən insanın ruhu faydalanar. Yəni, günorta vaxtı hamının oruc olduğu bir zamanda süfrə açmaq günahdır. Əziz möminlər, bunu yadınızda saxlayın və bu mühüm məsələnin mariflənməsi yolunda əlinizdən gələni eləyin. Mollalar qətiyyən bu məclisə getməməlidir. Əgər imanı varsa, əgər təqvası varsa, orada sənə artıq da məvacib versələr belə, sən axirətini yandırmamalısan, getməməlisən, başa salmalısan. Şükür Allaha, keçən illərə nisbətdə bu illərdə insanlarımızın bir çoxu artıq başa düşürlər. Nə qədər mən insan tanıyıram ki, onlar razılaşırlar, deyirlər, bəli hacı, elə düz deyirsiniz. Günorta vaxtı bunu eləyib günaha batmaqdansa 3-4 saat sonra məclisi açarıq, qonaqlarımızı çağırarıq, iftar verərik. Bu 2 qat, 3 qat savaba batmış olar. Bu məsələlərə diqqət eləyin. Bəzən deyirlər, qonağımız gəlir uzaq rayonlardan, o müsafirdir, o oruç tutmamalıdır axı. Elə olan halda onun üçün böyük məclisə ehtiyacı yoxdur. Evində və yaxud qısa bir yerdə, qapalı bir yerdə, hə, müsafir olanlar üçün, onların üzrü var deyənə, onlar üçün müəyyən bir yemək hazırlaya bilərsən. Amma bunlar ancaq müsafirlərə aiddir. Bu, böyük bir məclisə süfrə açmağa icazə verməz. Hüzurunuza çatdırmaq istədiyim məsələ birinci budur.